بسم الله الرحمن الرحيم قل أعوذ برب الناس ملك الناس إله الناس من شر الوسواس الخناس الذي يوسوس في صدور الناس من الجنة والناس قل ده أعوذ برب الناس إنسان ربنا ملك الناس insanların malikinə ilahinnas insanların ilahisinə nədən min tondan şerril waswasil khannas khannasan vesvesə etmə şərrindən ellazi o khannas ki yuvesvisu vesvesə edir fi sudurinnas insanların sələrində minəl cinnati vennas O vəsfi sədan ibarətdir. Mənəli cinnəti, cinlərdən və nəs insanlardan. Burada Allahın üç vəsfi vardır. Biri rububiyyət, biri mülkiyyət, biri də uluhiyyət. Rububiyyət Allah şahımız oxumuşuq şalom dərslərində. Yəni rəbilik, yəni müdriyyət, idarə etmək. Maliyyət, yəni maliklik, sahiblik, yeyərlik mənasında. Uluhiyyət Allahlıq, ibadətin məs u varlığı aid olması mənasında. Bu birbaşa əlaqəsi vardır insan tərbiyəsində həmbubiyyətin, əmaliyətin, həm həmbubiyyətin insan tərbiyəsində insanın ruhunun saflaşmasında, əxlaqının gözəl olmasında bu üçlərinin böyük təsiri var, bir-biri ilə əlaqəsi vardır və onu şeytanın vəsəsəsindən xilas etmə şəhidədə bu üç Allahım bu üç e, xüsusiyyətinin böyük rolu var. Əlbəttə Allahu peyğəmbərlə aparmalıq əzizər. Bu o deməkdir ki, insan yalnız dildə bu sözü desin. Əuzubillahi Allahu apara. Allah səğənnə. Dillən heç bir şey düzəlmir. Burada insanın düşüncəsi, əqidəsi və əməli bir birini gələcəyi tamamlasın. Dil fəalət tosa, amma düşüncə, əqidə, fikir, əməl tam başqa bir şey olsa heç bir təsir olmayacaq. Bula hamısı bir doğulsa, insan lafına apararsa, Allah onun yardımına çatar. Şeytanı yollardan, şeytanı proqramlardan, şeytanı təbliğat və düşüncələrdən, şeytanı məclislərdən özünü kənara çəkməli insan. Dildə əuzu billah desin. Allah pardon desin, amma dediyimiz bu yollarda şeytan deyən düşüncədə olsun, şeytan deyən məclisdə olsun, şeytan deyən yollarla getsin. Bu istiazənin, yəni sığınma ol hisbi təsir olmalıdır. Və ilahinin təbliğatının və düşüncəsinin yolunda gələşik olsun. Nəki şeytanın təbliğatının yolunda əksində də insan bu şeytanın vəsvasasının hiləsinin mərkəzində olacaq, onun tuş gələcək, şeytan bu yoldan çıxaracaq. Rabbinnas, etmər Rabbi. Sözün demək istəyi ilə Allahın rububiyyətinə etirafdır. İnsan rububiyyət Allahın rububiyyət cəhətinə, sıfatına elan edir ki, Rəbisənsən, tərbiyə edən, müdriyyət idarət məclis, sən Allaha məxsusdur. Və insan özünü onun tərbiyəsinin təsiri altında hiss edir. Məlekün nas, insanlara maliki sözün deməkli işləm, insan bünöv Allahı özünə maliş bilir ki mənim maliçim, yeyəm, mənim sahibi o Allahdır. İlahinnəs sözünü insan deməkliklə Allahın ubudiyyətinə, Allah qarşısı bəndəlik misyasını addım atmağına meyl olduğunu və həm də bəndəlik etmək yolunda çalışığına etiraf etməsinə bildirir və ona ibadət etməkdən boyun qaçırmağından qorxar. Təbəti şəksiz bilənsə ki, ki Allahım bu sifətlər etraf etsə, qəvbiyyətin, maliyyətin və ilahiliyin və əməli ilə bunu göstərsə, düşüncəsində, əqidəsində təbii ki, o insan olacaq nə? Mömin insan və bu uğullaşma səb olacaq ki, insan şeytana vəsiasəsindən amanda qalsın. Həqiqətən bu 3 sene xüsusiyyət tərbiyənin mühüm dərəsidir. Və irəliləməyin, inkaf etməyin proqramı məhz bu yoldadır. İnsan bu üç yolun vasitəsi ilə həm etiraf, həm əqidə və həm əməli göstərməklə işlə İblisənin şeytanın hiləsindən amanda qalsın və ondan necat tapsın.